Əvvəlcə bizim hörmətli izləyicilərimizə biraz məlumat verək ki, bu siqnal əməliyyatı nə idi? Bəlkə məlumat olmayanlar var. Deməli, hər dəfə mənim məhkəmələrim keçiriləndə çoxlu sayda insanlar gəlirlər məhkəmənin qarşısına. Əvvəl onları məhkəmənin qarşısına buraxmırlar. Əslində, normalda məhkəmənin qarşısında yaxşı bir yer var, ora gəlib gözləyən insanlar üçün. Biz yalnız birinci məhkəmədə, deməli, məhkəməyə gələn insanlar ora buraxıldılar. Amma sonra görünür, təpindilər. İndi polis məhkəməyə gələn insanları məhkəmənin qarşısından uzaqlaşdırır. Ətrafda bir sahəsi kimi ağaclıq yer var. İnsanlar orada məni gözləyirlər. Mən də gəlirəm, media açıqlamalar verirəm. Bu barədə danışmışıq. Yüz minlərlə insan həmin bu açıqlamaları izləyir. Çox böyük ictimai maraq var. Yer gəlmişən təşəkkür edirəm hər kəsə buna görə, prosesi diqqətdə saxladığına görə. Və hökumət darılır. Hökumət darılır və açıq-aşkar bu prosesi çobud polis gücüylə dağıtmaq da onun üçün asan deyil. İndi bu barədə danışacağam mən. Bilirsiniz, mən onu o suallara da rast gəlirəm, indi onu barədə də danışmaq istəyirəm mən. Azərbaycan hakimiyyəti avtoritar olmağı boynuna alıb haradasa. Artıq onu gizlətmək imkanı yoxdur. Seçki saxtakarlığı eləyir, bunu da haradasa gizlətmir artıq. Amma Azərbaycan hakimiyyətini özünü bir diktatura kimi təqdim eləmək istəmir. Siz görmədiniz, bir ay bundan qabaq idi, axırıncı dəfə İlham Əliyev deməli, buna böyük bir təəssüf hissi ilə danışırdı ki, o qədər qərəzlidirlər ki, hətta məni diktatora adlandırırlar. Deməli, bunu qərəz kimi sayır. Demək ki, Azərbaycan hakimiyyəti özünü sərt bir diktatorluq kimi dünyaya təqdim eləmək istəmir. Çünki onlar da başa düşürlər ki, əgər sən onu da qəbullansan ki, lap yaxşı edirəm, elə diktaturadır bura, elə burada Belarusun tayıdır, elə burada Rusiyanın tayıdır, o zaman gərək onun cavabına da qatlaşasan. Onda Rusiyaya, Belarusa olan sanksiyalarda sizə qarşı tətbiq olunacaq. Ona görə də indi Azərbaycan hakimiyyəti nə eləyir? Azərbaycan hakimiyyəti dünyaya mesaj verir ki, bəli, sizin istədiyiniz qədər demokratik deyiləm, amma diktaturada deyiləm axı. Ona görə Avropa Şurasına qayıtmaq istəyir. Əgər hər şeydən əlini üstsə, heç nə vecinə olmasa, dünya nə düşünür, düşünsün, fikrində olsa Azərbaycan hakimiyyəti, nəyə görə çıxmış ki Avropa Şurasından? Nəyə görə qayıtmaq istəyir Avropa Şurasına? Deməli, dünya birliyindən qopmaq istəmir. Əgər beynəlxalq rəy onu maraqlandırmasa, nəyə görə bu boyda xərt çəkir bu COP29-dan ötürü? Düzdür, öz xərcləri deyil, dövlətin büdcəsinə də biraz da qazanırlar. Amma hər halda əlavə bir məsuliyyətdir, əlavə bir işlərdir. Bunun hamısını niyə görə eləyirlər? Ümidləri var ki, o negativ rəyi biraz kompensasiya eləyəcəyik bu COP29-la. Biraz o fasadları təmir eləyəcəyik, yolları təmir eləyəcəyik, parıltı yaradacaq, o Bakıda korrupsiya pulları ilə tikilmiş binaların parıltısı ilə modern dövlət təəssüratı yaradacaq, biraz bizə olan münasibəti yumşaldacaq. Baxın, deməli, Azərbaycan hakimiyyətinin də müəyyən bir özünə məxsus, özünün müəyyənləşdirdiyi bir qırmızı xəttlər var. Yəni, o istəmir ki, indi biz bəzən onu obrazlı şəkildə deyirik, Azərbaycanın Türkmənistanlaşması, Şimali Koreyalaşması, Belaruslaşması. Azərbaycan hakimiyyəti özü də istəmir ki, Azərbaycan birbaşa o siyahıda olsun. Bəli, o siyahıya yaxındır. Amma birbaşa o siyahıda deyil. Və Azərbaycan hakimiyyəti buna görə bəzi şeylərdən özünü saxlayır. Və siz görmürsünüz, bizim günümüz məhkəmələrin qarşısında keçir. Tək mənim məhkəməm deyil ki, hansı məhkəməyə müdaxilə edirlər ki? Çox nadir hallarda olur. Məsələn, mənim xatirimdədir ki, 2019-cu ilin 19 yanvarından sonra Saleh Müstəmli, Aqil Əli Məhərrəm, Rəhmətlik Babək Həsənov və digərlərinin məhkəməsində çobud bir müdaxilə oldu. Amma o da bir dəfə oldu. Növbəti məhkəməyə yenə də toplaşdı. Dindarların bəzi məhkəmələrinə müdaxilə olub. Bəzi başqa hallar da var, eşitmişəm. Amma əsasən yüzlərlə məhkəmə keçirilir Azərbaycanda və o məhkəmələrə müdaxilə yoxdur. Elə deyil. İndi o başqa məsələ ki, o məhkəmələrə mənim məhkəməm qədər adam getmir. Amma getsə belə, bəzilərin axı biraz çox da gedir. Heç bir müdaxilə yoxdur. İndi bunun müqabilində gəlib tək mənim məhkəməmə müdaxilə eləyəndə nə baş verəcək? Birincisi, onun çox böyük səsi küy çıxacaq. Bax, ora çox adam gəlir. Sən onu elə belə gəlib burada, çıxın gedin buradan deməklə çıxıb getməyəcəklər ki, o adamlar. Orada deməli, sən yüzlərlə adam həbs eləmək olasın. Yaxşı, Əli Kərimli məhkəməsi qalacaq bu tərəfdə, Azərbaycan hakimiyyətinin məhkəmə önündə gəlmiş yüzlərlə insanı həbs eləməsi daha bir diktatura aktı kimi düşəcək dünyanın gündəminə.
Elədir. Ona görə Azərbaycan hakimiyyəti bir az çalışır ki, yumşaq vasitələrdən istifadə eləsin. Eləcə də təkcə məhkəmələr deyil. Məsələn, o biz ziyarətlərə gedirik. Görürsünüz, hər dəfə ona problem yaradırlar, amma açıq-aşkar fiziki güc baxımından mümkün olsa həll eləmək, güya biz 20 yanvara gedəndə də, demək, həmin çevik polis alaya gəlib bizi oradan dağıda bilər. Biz Xocalı ziyarətinə gedəndə də gedib onu dağıda bilər. Biz Novxaniyə ziyarətə gedəndə də onu gəlib həmin o xüsusi təyinatlarla dağıda bilərlər. Biz 15 sentyabrda Türk şəhidliyinə ziyarətə gedəndə də bunu eləyə bilərlər. Yəni, hər şey fiziki güclə bağlı deyil. Hökumətin indi özünü məhdudlaşdırdığı bir şeylər var. Çünki bunları eləyəndə nə çıxır? Məsələn, 20 yanvara ziyarətə gedir Xalq Cəfəsi, Milli Şura, sən gəlib ordu töküb onu dağıdırsan, adamları həbs edirsən. Bu artıq millətlə konfrontasiyadır və sən birbaşa məhz diktatura olduğunu göstərirsən. 15 sentyabrda Türk şəhidlərini ziyarətə gedirik. Sən gəlib ordu töküb dağıdacaqsan bizi. Həm dünyanın nəzdində bir diktatorluq olacaqsan, həm də Türkiyə ilə problemlərdə. Rəsulzadə ziyarətinə gedənlərin üstünə ordu göndərəcəksən, Rəsulzadə ilə də konfrontasiya edəcəksən və bir diktatorluq olduğunu artıq ortaya qoymuş olacaqsan. Yəni, Azərbaycanı klassik avtoritar rejimdən diktatorluğa keçidi üçün çox az bir fərqlər qalıb da. Xalq Cəbhəsi, Milli Şura, bir bəzi deməli, kiçik qruplar qalıb ki, hələ də sözünü deyir ölkədə. Budur fərq. Məhkəmələrin qarşısına toplaşa bilirik, məsələn, Türkmənistanda bu mümkün deyil. İndi artıq Belarusda da mümkün deyil. Budur fərq. O ziyarətlərə gedə bilirik, şanslar ki, qeyri-siyasi tədbirlərdir. Belarusda o mümkün deyil. Budur fərq. Bir təqribən 10-20 arası müstəqil jurnalist və müstəqil ictimai fəaliyyət hələ də öz sözünü ölkə daxilində deyə bilir. Budur fərq. Görürsünüz, 3-4 fərq qalıb. 3-4 addımla, əgər Azərbaycan hakimiyyəti əlbəttə ki, gücü çatar mı? Çatar. Çatar. İstəsə, günün birində elə hamımızı, ortalada qalan əsas fəalları, nə bilim, 500 nəfər, 1000 nəfər həbs eləyər. Bunu eləyə bilərmi? Eləyə bilər. Amma sonra nə olacaq? Olacaq diktatura. Diktaturaya qarşı nə olacaq? Sərt beynəlxalq sanksiyalar olacaq. Əgər Azərbaycan hakimiyyəti nə zamansa özündə o siyasi iradəni görsə ki, yaxşı, mən də oluram elə Belarus, elə mən də oluram Türkmənistan, onda gərək o qərarı verməmişdən qabaq, özün üçün o qərarı da verəsən ki, yaxşı, mən də Belarusa olan sanksiyaları qəbulləməyə hazıram. Belarusda necə 200-dən artıq məmur sanksiya altındadır, Belarusun necə birinci şəxsi və bütün ailəsi ilə sanksiya altındadır, mənə də qoy olsun həmin sanksiyalar. Necə Belarusun bütün iqtisadiyyatı sanksiya altındadır, qoy bizim də iqtisadiyyatımıza o sanksiyalar qoyulsun. Sən bu qərarı verəndə kompleks verməlisən. Deməli, ona görə də, əziz həmvətənlər, bu geniş izahat nədən ötürü idi? Hökumət çox da rahatlıqla o kobud gücdən bu kimi tədbirlərdə, hansı ki qeyri-siyasi tədbirlərdir, hansı ki heç bir qanun pozuntusu yoxdur, bu kimi tədbirlərdə bizi açıq zorakılıqla dağıtmaqda bir az əlbəttə ki tərəddüd edir. Ona görə neyin yeri o? Hər dəfə, baxın, hər ziyarətdə olur. Yer gəlmişəm, məsələn, axırıncı ziyarətdə hazırlıqları var da eləmədilər. Biz Xocalı ziyarətinə gedirik, orada bir təxribat düzəldirlər. Hər dəfə olur bu. 20 yanvar ziyarətinə gedirik, bir təxribat düzəldirlər. Nə bilim, Türk şəhidliyini ziyarətə gedirik, o başqa məsələ ki, biz çox gedirik, biz böyük, biz çoxuq. Hamı gəlir ora. Bilərsiniz ki, məsələn, axırıncı dəfə 15 sentyabrda Türk şəhidliyinə bizdən başqa da 5-6 qrup getmişdi. Amma ondan sizin xəbəriniz olmadı. Çünki biri 30 nəfər idi, biri 50 nəfər idi, biri 80 nəfər idi. Ölkə ictimaiyyətinin 100 minlərlə insanın niyə görə xəbəri oldu? Hə, çünki Xalq Cəbhəsi, Milli Şura böyük bir kolonla getdi ora, heç bir çağırış olmadan. Hamı gördü ki, aha, burada çox böyük bir kütləvilik var və ona görə də o 100 minlərin diqqətini cəlb elədi. Amma hamı üçün eyni bərabər şəraitdir. Sadəcə biri həmin o qadağan olunmamış tədbirə 50, 70, 80 adamdan gedir, biri tutaq ki, minlərlə adamdan gedir. Bu qədər. İndi eləcə də məhkəmədə də o kobud gücdən istifadə ilə bağlı hərə qərarları yoxdur. İstisna ilə bilərəm günün birində ola bilər, amma onun nəticəsi də olacaq. Yəni, o da bizim məğlubiyyətimiz olmayacaq. Əgər günün birində əsəbləri dözməyib, məhkəməyin qarşısına toplanan adamları həbslərlə, zorakılıqla dağıtmaq istəyəcəklərsə, bu da ölkə daxilində də, bütün dünyada da böyük hadisə olacaq. Elə məhkəmənin özü qədər bir anti-hökumət aksiyası olacaq. Amma hələlik bu qərarı verməyiblər və buna bunların, belə deyək də, ağılları çatıb. Ona görə də, amma o biri tərəfdən də qəbul ola bilmirlər ki, necə yəni?
məhkəmənin qabağında gəlir Əli Kərimli, medianın qabağında açıqlama verir. Yüz minlərlə insan da bu açıqlamanı qəbul edir. Biz də heç bir argumentli söz tapıb onun qarşısına qoya bilmirik. Və ictimai rəydə biz gözdən düşürük. Bəs nə edək? İndi öz aləmlərində sizin dediyiniz kimi kreativli ediblər. Gətirib saxlayıblar orada əməliyyatçıları öz maşınları ilə. Həm bizim toplaşmağımıza mani olur. Çünki o maşınları saxlayıblar harada? İnsanları yaxşı məhkəmənin qarşısından qovmuşsan, məcbur olur insanlar məhkəmənin böyrünə toplaşmağa. Orada da maşınları saxlayırlar və otururlar orada. Mən danışmağa başlayanda mikrofon filan da yoxdur axı. Hamısı başlayır əlini qoyur siqnallara. Sağ olsun, jurnalist Fatimə Mövlamlı həmin adamları çəkib də. Artıq sosial şəbəkə fəalları tanış olublar da. Bəli, onlar hətta jurnalistlər onu çəkdiklərini bilə-bilə də əlini siqnaldan götürmür. Siqnalla öz aləmlərində mənim səsimi susturmaq istəyirlər. Başa düşmürlər. Dostlardan biri çox yaxşı yazmışdı ki, məhkəmələrin, həbslərin sustura bilməyəcəyi səsi siqnalla susturmaq eşqinə düşmək də başqa bir aləmdir. Deməli, ona görə də bəli, çarəsizliyim bu etiraflıdır. Bu cılızlıqdır. Bəli, mən orada da bunu bəyan elədim. Bu bir cılız yarışmadır. Sən deməli, sözün qarşısına söz çıxarmalısan. Mən argument deyirəm, sən də argument deməlisən. Əgər məni həqiqətən cinayətkar sayırsansa, durub onu əsaslandırmalısan. İzah eləməlisən, çıxmalıdır sənin sözçülərin, hökumətinin ən hörmətli adamları. Deməlidir ki, bəli, Əli Kərimli cinayətkardır, çünki o bizimlə əməkdaşlıq eləyən adamlara, hakimiyyətlə əməkdaşlıq eləyən adamların deyib və hakimiyyətlə əməkdaşlıq eləyir demək insanın şərəf və ləyaqətini alçaldır. Durun desinlər, utanmırlarsa durun desinlər. Amma nə eləyirlər? Siqnalla. Və buna bənzər dırnaqarası kreativliyi 28 mayda da eləmişdilər. Necə eləmişdilər? Yadınızda var, bu dəfə yox, bundan əvvəlki ildə. Deməli, biz gəlirik, bu ildə elədilər, amma bu il bizim o yürüş elədiyimiz yerə yük maşınlarını, beton qarışdıran maşınları, bütün böyük zibil daşıyan maşınların hamısını yığmışlar ki, orada biz yürüş eləyə bilməyək. Yaddaşı yaxşı olan izləyicilərimiz xatırlayacaq. Amma bundan əvvəlki ildə bir abırçılıq ümumiyyətlə. Biz abidənin qabağında Rəsulzadədən danışırıq, kamazlar orada siqnal verir, gürültü salır. Həmin bu siqnal əməliyyatını 2023-cü ilin bizim 28 may Novxanı ziyarətimizdə də eləmişdilər. Bəli, birbaşa Rəsulzadə ilə bağlı bayram günündə ölkənin, dövlətin doğuluş günüdür, quruluş günüdür. Belə bir gündə gəlib Rəsulzadəni ziyarət edən adamların üzərinə əlbəttə ki, ordu göndərmək, polis göndərmək, bu dediyim kimi artıq bütün sərhədlərin aşılması və buranın rəsmən diktatura elan edilməsinə gətirib çıxarda bilər. Onu eləmirlər. Nə eləyirlər? Bizim də səsimizi başqa cür kəsə bilmirlər. Götürüb o kamazların siqnalları ilə eşidilməz eləmək istəyirlər. Biz o zaman da çarə tapdıq. Nə elədik? Orada çox idi Luis. Mən dedim ki, biz onun da çarəsini bilərik. İnsanlar orada minlərlə insan azadlıq hayqırdılar, başa düşdülər ki, bu da onların əleyhinə işləyir. Baxın, əvvəlki illərdə, məsələn, keçən il 15 sentyabrda bir neçə qrupu salmışdılar bizim ətrafımızda təxribata çəkməyə. Mən dərhal canlı yayım açdım və Azərbaycan xalqına açıq sözümü dedim ki, baxın, bizimlə mübarizə aparan bu hakimiyyət o qədər cılız siyasət aparır ki, bu xalqın bütün tarixi günlərində mütləq bir təxribat edir. Xocalı ziyarətinə gedirsən, bilmirsən ki, kədərinə anmaqla məşğul olasan, Xocalı qurbanlarını düşünəsən, yoxsa təxribatçılarla mübarizə aparasan. 20 yanvarda bilmirsən ki, şəhidlərə kədirlənəsən, yoxsa təxribatçılarla mübarizə aparasan. Bilmirsən ki, Türk şəhidlərini 15 sentyabrda anasan, yoxsa təxribatçılarla mübarizə aparasan. Mən bunu danışıram, yüz minlərlə insan görür və hökumət yıpranır. Ona görə də bu il, baxmayaraq ki, iki qrup hazırlamışdılar, amma bir təxribat eləmədilər. Bizə heç nə demədi. Gördünüzmü? Təxribat olmadı, bizə heç nə demədi. Getdik, sadəcə ziyarətimizi elədik və bu il hakimiyyətdə olanların, bəlkə də o gün növbətçi olanların, bilmirəm, prezident aparatında kim imiş növbətçi, ona ağlı çatdı ki, bu təxribat əslində hökumətin özünə əleyhinə işləyir. Amma çox təəssüf ki, məhkəmənin qarşısında belə bir cılız aksiya elədilər. Ümid eləyək ki, təkrarı olmaz. Amma təkrarı olsa da, axı bütün bunların hamısı bumerang effekti ilə hakimiyyəti vurur. Bilirsiniz, nə çıxır ortalığa? O çıxır ortalığa ki, bəli, altını cızaraq təkrarlayıram. O çıxır ortalığa ki, müxalifətlə siyasi yarış bacarmırlar. Müxalifətlə debat bacarmırlar. Müxalifətlə dünya görüşü, proqram, konsepsiya yarışına çıxmağı bacarmırlar. Müxalifətin dediklərinə sözlə cavab verə bilmirlər. Ona görə də siqnal, kamaz maşınları, müxtəlif təxribatçılar buna sığınan siyasi qüvvənin hansı perspektivi ola bilər? Əlbəttə ki, ola bilməz və olmayacaqlar.